Salam dostlar, mən indi yoga qurmaq istəyirəm, amma babam yatır, heç bilmirəm nə eləyəcəyəm. İndi mən necə qurum yogamı, dostlar? Hə dostlar, artıq babamı yerinə göndərdik və yerində artıq yatır. İndi biz başlayaq yogamızı qurmağa. Baxın dostlar, belə bir şey almışıq. Bunu buradan yandırılır və bu belə bəzəşdir. Bunu bura qoyaq. Bir də belə əlcəklər almışıq. Baxın dostlar, bu əlcəklər də buralara qoyulur. Bunu da bura qoyaq. Bu ikisi də dostlar, yolkamızın marallarıdır. Gördüyünüz kimi Şaxta babanın marallarına oxşayır. Bunu da bıraqlayaq. Və dostlar, gördüyünüz kimi yenə çıxdıq. Baxın dostlar, bu bizim yolkamızın bəzəkləridir. Buradan vurulur və bu yanır. Ancaq indi yanmır. Çünki onu toka qoyacaqsan. Qoyurlar. Hə dostlar, bu belə bəzəkdir. Belə sarı. Bu da qırmızı, bir də ağ bəzəkdəndir. Amma bu isə qırmızı biraz da qəhvəyinin açığın rəngidir. Bu da şamlı qoza bəzəyidir. Bu isə səsli bəzəkdir. Bunun içində isə belə şam ağacı vardır.
dostlar. Artık gördüğünüz kimi yol kanımızı qurmuşuq və mənə gələn dəfə görüşənə dək mənə abunə olun və məni bəyənin. Hələlik dostlar.